Naxçıvan istiqamətində mövqelərimiz yenidən atəşə tutulub. Bugün saat 7:15-də Ermənistan Silahlı Qüvvələrinin bölmələri Soyulan rayonunun Xaçik yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Şərur rayonunun Axura yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub. Ordumuzun bölmələri tərəfindən qeyd olunan istiqamətdə cavab tədbirləri görülüb. Məlumatı Müdafiə Nazirliyi yayıb.